Sabit Sultanzadə Sabirabadın Əskərbəyli kəndinin sakinidir. Narçılıqla məşğul olur. Bağında 3000-ə yaxın nar ağacı var. Deyir ki, bu il məhsuldarlıq yaxşı olub. Hər ağacdan 40 kilograma yaxın nar tədarük edib. Amma gözlənilən nəticəni əldə edə bilməyib. Tədarük etdiyi məhsulun 30 tonunu hazırda ambarda saxlayıb. Məhsulu saxlayırıq bugünkü günə ki, bəs nar qıtlaşsın, sataq. Amma yenə də qiymətdə problemlər yaşayırıq. Dekabr ayı qış deməkdir. Qışın günündə ağac başına məhsul həmişə dərilirdi 5 manata, 4 manata. Minimum 4 manat olub qiyməti. Bugünkü gün ancaq 1 manat 50 qəpik, 1 manat. Bu cürə müştəri yoxdur. Müştəri problem yaşayırıq. Sabirabad rayonunun Əskərbəyli, Muradbəyli, Qasımbəyli, eləcə də Axtaç kəndləri əsasən narçılıqla məşğul olur. Bu kəndlərdə yetişdirilən nar görünüşü və dadı ilə seçilir. Hər il bu kənddən tonlarla nar əsasən qonşu ölkələrə ixrac edilərdi. Bu il isə vəziyyət fərqlidir. Məhsul ucuz qiymət alınır. Narların şaxı deyilən 300 bunu sortudur bu Sabirabadın Qasımbəyli kəndində. Bunu da ağacın başında saxlamaq qeyri-mümkün deyil. O da ağa yetişən kimi qabığı sart deyir. 10 gündən sonra saxlaya bilmərsən həyətdə. Yaş sürük düşür, məhv olub gedir. Əfqan sortu var, talıb narı, biraz qabığı bərk. O yığıb saxlaya bilirik ambarda. O da ki, uzağı bir ay, ay yarımdan sonra. Yenə də o da heç bir manatdan sata bilmir. Gəlib onu da içindən seçirlər, yaxşısını bir manatdan götürürlər. Qalan 30 köpəyə, 40 köpəyə. Vəziyyətdən çıxış yolu var. Fermerlər deyir ki, əgər kənd ərazisində soyuducu ambar tikilsə, istehsal etdikləri narı da uzun müddət saxlaya bilərlər. Bu da qazanclarına müsbət təsir göstərər. Soyuducu ambar olsa, adam vurar bura 10 ton, 15 ton vurub saxlamaq olar. İşbazlar da o qədər ucuz istəyir ki, nə saxlaya bilmirsən, nə sata bilmirsən. Satırsan ucuz olur, pul olmur. Saxlayırsan çürüyür. Ona görə də bizə soyuducu ambar lazımdır ki, bu məhsulumuzu saxlaya bilək də, yəni ürəyimiz istəyən qiymətə sata bilək. Bununla belə yaşanan çətinliklər təsərrüfatçıları həvəsdən salmır. Növbəti il bağlarda aqrotexniki tədbirlər görülür. Hazırda nar ağaclarının kökünə üzvü gübrə verilir. Paralel olaraq budama işləri də aparılır. Bu əsərdə olan bu qalınlıq eləyən aşağıda bax bu xırda budamalar yay budamasından sonra əmələ gəlir. Bax bu xırda pöhrələr deyək də. Sonra yuxarıda ki, lazım olan, məsəl üçün, artıq olan nazik xırda budaqlar babeləncənə kəsilir, çıxır aradan. Artıq budaqlar hamısı çıxır. Dərdə qalınlıq eləməsin deyə, məhsula kölgə salmasın deyə. Budamaya bir illik ağaclardan başlanılır. Ağac budanarkən də diqqətli olmaq tövsiyə edilir. Çünki yanlış kəsilən budaq növbəti ilin məhsuldarlığına mənfi təsir edə bilər. Budama həm də elə aparılmalıdır ki, ağaclar daim günəş şüası qəbul edə bilsin. Kədə çıxan budaqları götürməsin, gələn o ağacı qocaldı, elə ki, quruyur. O götürmək lazım ki, məhsuldarlıq həm yaxşı geniş olsun, həm də ki, meyvələrin rəngində də onun fərqi var ki, budama zəif olanda meyvələr də yaxşı qızara bilməz. Qeyd edək ki, qış budaması bu ayın əvvəlindən başlanılıb. Mart ayına qədər davam edəcək. Eyni zamanda digər zərru aqrotexniki tədbirlər də həyata keçiriləcək. Elnur Ələkbərov, Fərid Fəyazoğlu, Röya Qarabağlı, ASTV Xəbər.